Şəhərdə günü-gündən sayı artan Lincoln Co 900 modeli ilə sizə tanış edim. Bu avtomobil 2 motor 857 alt gücüdür. Bu avtomobil çox sürətlidir, belə desəm. Bu avtomobilin 0 sürətlənməsi 4.3 saniyədir. Həqiqətən bu çox sürətli bir avtomobildir və SUV üçün çox əla göstəricidir. Bu avtomobil hamımızın sevdiyi avtomobildəndir. Avtomobilin iç tərəfinə gəldikdə isə hər iki tərəfdə böyük monitorun olduğunu görürük. Arxada və qabaqda. Bu monitorlardan hər şeyi idarə etmək olur. Arxa monitorda o oyun belə oynamaq mümkündür. Bu avtomobil 6 nəfərlikdir. Və bagaj hissəsinə gəldikdə isə 6 nəfərlik olduğu üçün 281 litrlik bagaj həcmi bizi qarşılayır. Ən axırıncı maşının bazar qiyməti 100-120 min arasındadır. Hələlik dostlar, videomu bəyənib kanalıma da abunə olmağı unutmayın. Görüşənə dək.